Milli təhsil brendimizi yaratmaq üçün qarşımıza bir hədəf qoyduq. Övladlarımız görərək, toxunaraq öyrənsinlər. Sərbəst və xoşbəxt olsunlar, şən yaşasınlar dedik. Milli duyğularını itirmədən, dəyərlərə hörmət edən, vicdanlı, ədalətli, millətinə və dövlətinə sədaqətli bilgə insan yetişdirmək üçün and içdik. Hədəfimizdən yayınmadıq, yolumuzdan dönmədik, yola çıxdıq və sübut etdik ki, biz bacararıq, əzmlə, sevgiylə hədəf konseptini yaratdıq. Hədəf İstehsan Liseyi, hədəfi böyük olanların liseyidir. Hədəfimiz, hədəfiniz olsun. Salam, hörmətli tamaşaçılar. Hədəf Liseyinin dəstəyi ilə dərs saati verilişi efirdədir. Azərbaycan tarixindən bugünkü mövzumuz Azərbaycanda Sovet rejiminin qurulması. 20-ci əsrdə Azərbaycanda müstəqil dövlətin olması Sovet Rusiyasını ciddi şəkildə narahat edirdi. Bundan başqa Sovet Rusiyasının Azərbaycan Xalq Cümhuriyyətini tanımaması və ona dəfələrlə hədəyici notaların göndərməsi artıq o dövrdə Sovet Rusiyasının Azərbaycana qarşı düşmən mövqeyini özündə büruzə verirdi. 1920-ci ildə artıq Sovet Rusiyası Azərbaycana qarşı hərbi işğal planlarını həyata keçirməyə başlayırdı. Əvvəlcə Azərbaycanın daxilində olan Rusiya milli qüvvələr bir ətrafda toplaşdılar. Daha sonra isə Moskvanın göstərişi ilə Azərbaycanda Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsi yaradıldı. 1920-ci ilin aprel ayında Sovet Rusiyası Şimali Azərbaycan ərazisinə 130 minə yaxın hərbi qüvvə döyüş texnikası yerləşdirməyə nail olmuşdu. 1920-ci ilin aprel ayının 28-də isə Azərbaycan Sovet Sosialist Respublikası elan olundu. Bundan başqa həmin orqanın tərkibində isə Azərbaycan Mərkəzi İnqilab Komitəsi təşkil olunmuşdu. O dövrdə həmin İnqilabı komitənin təşkilatçılığı ilə artıq idarəetmə orqanı olaraq Azərbaycan Xalq Komissarları Soveti adlanmağa başladı. Xalq Komissarları Sovetinin sədri isə Nəriman Nərmanov təyin edilmişdi. Həmin dövrdə ümumiyyətlə həmin komitənin tərkibində vəzifədə olan şəxslərin əksəriyyəti demək olar ki, azərbaycanlılardan ibarət idi. Lakin buna baxmayaraq, həmin dövrdə real hakimiyyət azərbaycanlıların deyil də Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin əlində cəmləşmişdi. Onun tərkibində olan vəzifəli şəxslərin əksəriyyəti isə erməni, yahudi, gürcü və ruslardan ibarət idi və bu komitə Bakıda yaradılmış olan komitənin bir qoluna isə çoxlu geniş səlahiyyətlər verilmişdi. Mərkəzi komitənin sədri isə əvvəllər daşnaq olub, sonradan komünistə çevrilən Mikoyan rəhbərlik edirdi. 11-ci Qırmızı Ordunun yeni yaradılmış şöbəsi və Fövqəladə Komissiya, eləcə də Ali Tribunal Azərbaycan xalqına qarşı açıq şəkildə terror törətməkdən çəkinmirdilər. Belə ki, İnqilabi Komitə 5 may 1920-ci ildə qəbul etdiyi qərara əsasən Azərbaycanda mülkədar və vəqf torpaqları dövlətin xeyrinə müsadirə edildi. Bundan başqa 7 may dekretinə əsasən Azərbaycanda 11-ci Qırmızı Ordu və donanmanın yaradılması haqqında qərar qəbul edildi. Daha sonra isə Xəzər ticarət donanması, fabrik və zavodlar dövlətin xeyrinə müsadirə edilmişdi. 12 may 1920-ci il qanununa əsasən isə Azərbaycanın daxilində olan bütün milli zümrələr və ali rütbələr tamamilə ləğv edildi. O dövrdə artıq Azərbaycanda yaşayan hər bir şəxs Azərbaycan Sovet Sosialist Respublikasının vətəndaşı adlandırılmağa başladı və qeydiyyat olaraq belə aparılırdı. 19-cu və 20-ci əsrdə Rusiyanın əsasən maraq göstərdiyi sahə isə neft sahəsi idi və bu məqsədlə 1920-ci ilin may ayının 24-də Azərbaycanın neft sənayesi Ruslar tərəfindən milliləşdirildi və bu işə nəzarət məqsədi ilə artıq Azərbaycan Neft Komitəsi yaradıldı. Başqa adla desək, Azneft yaradılmışdı. Qeyd edim ki, bir il ərzində Rusiyanın xeyrinə Azərbaycanda hasil olunan 90% neft və neft məhsulları Rusiyaya daşınmışdı. 1921-ci ildə isə Azərbaycanda qurulan Sovet Respublikasının ilk konstitusiyası qəbul edildi.
Aprel istilalarından sonra artık Bolşevik orduları burada işğalçılık planlarını hayata geçirmeye başlamışlar. Bolşevikler öz siyasi rəqibleriyle yanaşı, burada din xadimlerine, hərbiçilere ve ziyalılara karşı da divan tutmaktan çekinmirdiler. 1920-ci ilin aprel ayından 1921-ci ilin avqust ayına kadar 48 ilin yaxın Azerbaycanlı Bolşevik qüvvəleri tərəfindən məhv edilmişdi və həmin məhv olunan qüvvələr arasında əsas yeri isə ziyalılar və hərbiçilər tuturdu. Milli hökumətin baş naziri olan Nəsif bəy Yusuf Bəyli Kürdəmir rayonunda Bolşevik qüvvələrin sui-qəsdinə tuş gəldi. Bundan başqa mərkəzi hökumətin ilk baş naziri Fətəli xan Xoyski və parlamentin sədr müavini Həsən bəy Ağayev də Bolşeviklər tərəfindən sui-qəsd nəticəsində öldürülmüşdü. Azərbaycanda nə qədər ki Fətəli xan Xoyski və onun silahdaşları sağ idisə, artıq burada Cumhuriyyətin dağılması və Azərbaycan Respublikasının müstəqilliyinin itirilməsi haqqında qərarlara heç bir şəxs inanmırdı. Lakin həmin dövrdə Daşnaksutyun Partiyasının 9-cu qurultayında qəbul olunan qərara əsasən və həmçinin Nemezis adlı əməliyyata əsasən ilk olaraq 1920-ci il iyun ayında atəş açıldı. Belə ki, Azərbaycanlı Fətəli xan Xoyski və Xəlil bəy Xasməmmədov Tiflisdəki İrəvan meydanında təşkil olunmuş sui-qəsd nəticəsində erməni quldurları tərəfindən qətlə yetirildilər. Azərbaycanda qurulmuş rejim o dövrdə bütün hamı tərəfindən qəbul edilmirdi və bunun nəticəsi olaraq bu rejimə qarşı artıq xalq üsyanlara başlamışdı. Sovet rejiminə qarşı baş vermiş üsyan isə ilk olaraq Gəncədə baş vermişdi. Gəncədə milli ordunun Sovet Rusiyası tərəfindən ləğv edilməsi və əhalinin tərk islah olunması əhalinin üsyana qalxmasına səbəb olmuşdu və beləliklə 1920-ci il mayın 25-də Gəncə əhalisi üsyana qalxdı. Həmin vaxtı üsyana rəhbərlik edən şəxs isə General Cavad Bəşşıxlinski və Mirzə Məhəmməd Qacar olmuşdu. Lakin düşmən qüvvələr ağır toplardan və zirehli qatarlardan istifadə edərək üsyançılar üzərinə hücuma keçdilər. İyun ayının əvvəlində baş vermiş döyüşdə üsyançıların böyük bir qismi Sovet orduları tərəfindən öldürüldü və çoxlu sayda yüksək hərbi vəzifəli şəxslər həbs olundu. Həbs olunan vəzifəli şəxslər Bakıya gətirilərək Nargin adasına sürgün edildi və elə ordaca erməni quldurları tərəfindən güllələndi. Növbəti üsyan isə o dövrdə Azərbaycanın ərazilərindən biri olan Dağlıq Qarabağda başlamışdı. Dağlıq Qarabağda baş verən üsyan 1920-ci il mayanın 29-una təsadüf edir. Həmin vaxtı Dağlıq Qarabağda da əhalinin tərk islah olunması səbəbiylə əhali üsyana sarılmışdı və üsyana Türk nümayəndə olan Nuru Paşa rəhbərlik edirdi. İyun ayında Tərtər, Ağdam və Şuşa ətrafında gedən döyüşlərdə milli ordunun qüvvələri düşmən qüvvələrə ağır zərbələr indirərək burada tamamilə Sovet hakimiyyətini devirdilər və Qarabağ xanı olaraq Nuru Paşa ora hakim təyin edildi. Lakin Sovet ordusunun əlavə qüvvə çağırılması ilə iyun ayının 13-də üsyan tamamilə yatırıldı və üsyançılara amansız divanlar tutuldu. Növbəti üsyan isə 1920-ci ilin iyun ayının 6-sında Zaqatalada baş verdi. Zaqatalada baş vermiş üsyanın əsas iştirakçıları isə kəndlilər idi. Bundan başqa süvari alay da 11-ci Qırmızı Orduya qarşı üsyana qoşulmuşdu. Üsyançıların əsas tələbi burada Sovet rejimini devirmək idi və xalqa qarşı qoyulan vergilər və s. üsyanın əsas səbəblərindən idi. Lakin burada üsyan gedişatında 11-ci Qırmızı Ordu üstünlük əldə etsə də qısa müddət ərzində üsyançılar qalx və Zaqatalanı düşmənlərdən təmizləməyə nail olmuşdular. 1920-ci ilin may-iyun ayında növbəti üsyanlardan biri də Nuxa qəzasının Göynük mahalında baş vermişdi. Daha sonra 20-ci ilin yayında növbəti üsyan Şəmkir qəzasında baş verdi. Bu üsyanda təkcə kişilərlə yanaşı, həmçinin qadınlar və uşaqlar da fəal iştirak edirdilər. Növbəti üsyan 1920-ci ilin payızında Lənkəranda baş verdi. Üsyanın ilk mərhələlərində milli ordu, eləcə üsyançılar, yəni yerli əhali üstünlüyü əldə etsələr də 1921-ci ilin əvvəllərində artıq Bolşevik orduları bütün üsyanları tamamilə yatıra bilmişdi.
Üsyanların Bolşevik orduları tərəfindən yatırılmasına baxmayaraq, ciddi şəkildə Sovet Rusiyasını Azərbaycanın Milli Azadlıq Hərəkatına qoşulması narahat edirdi. Artıq həmin dövrdə Sovet Rusiyası, yəni 11-ci Qırmızı Ordu neft Bakısını və Abşeron rayonunu öz əlində saxlamaq haqqında düşünürdü. Bakı və onun ətrafında isə müdafiə istehkam xətlərinin çəkilməsi haqqında qərar qəbul edildi. Bundan başqa Azərbaycanın Sovet Respublikasının ərazilərinə Sovet Rusiyasından əlavə olaraq hərbi qüvvə göndərildi. Azərbaycanda Sovet rejiminin qurulmasından sonra dırnaqarası müstəqil elan edilsə də bütün hakimiyyət orqanları demək olar ki Sovet Rusiyasının əlində idi. Azərbaycan Sovet Sosialist Respublikası isə bu qurumun əlində sadəcə Sovet Rusiyasının idarə etdiyi bir oyuncağa çevrilmişdi və Azərbaycan SSR-nin quruculuğu isə xalqa məxsus deyildi. Ölkəmiz o dövrdə Rusiyanın göndərmiş olduğu nümayəndələr tərəfindən idarə olunurdu. Həmin nümayəndələr sırasında Arjanikidze, Mikayan, Mirzayan, Sarkis və başqaları əsasən üstünlük təşkil edirdilər. 1920-ci ilin sentyabr ayında Sovet Rusiyası ilə Azərbaycan Sovet Sosialist Respublikası arasında ittifaq müqaviləsi imzalanmışdı. Bu müqavilədə əsasən qarşılıqlı razılaşmadan çox təslim aktına bənziyirdi. Belə ki, Azərbaycanın əlində olan bütün sahələr, poç, teleqraf və digər bütün sahələr hamısı Rusiyaya devir edilməli idi və bu maddələr içərisində ən ağır şərti isə ticarətlə bağlı olan maddə təşkil edirdi. Belə ki, Azərbaycan xarici ticarətlə bağlı bütün qərarları Rusiyaya devretmək məcburiyyətində qalmışdı. 1922-ci ildə isə Moskvanın göstərişi ilə Azərbaycan, Ermənistan və Gürcüstan respublikaları arasında müqavilə imzalanmışdı. Həmin müqaviləyə əsasən icraiyyə komitəsi təşkil olunmuşdu və Zaqafqaziyada mərkəzi komitə yaradılmışdı və beləliklə 1922-ci ildə Zaqafqaziya Sovet Federativ Sosialist Respublikasının əsası qoyuldu. 1922-ci ilin dekabr ayının 30-unda Moskvada Ümumi Sovetlər Qurultayı təşkil olundu və Sovetlər Qurultayının ümumi keçirilən iclası nəticəsi olaraq Rusiyada Sovet Sosialist Respublikaları İttifaqı quruldu və 1924-cü ildə onun konstitusiyası qəbul olundu. Yarandığı gündə isə Sovet Sosialist Respublikasının tərkibinə Rusiya Sovet Federativ Sosialist Respublikası, Ukrayna Sovet Sosialist Respublikası, Belarusiya Sovet Sosialist Respublikası və Zaqafqaziya Sovet Federativ Sosialist Respublikası daxil edilmişdi. 1924-cü ildə isə Rusiya Sovet Sosialist Respublikasının birinci konstitusiyası qəbul olundu. Yeni ittifakda yalnız demək olar ki, Rusiyanın maraqları nəzərə alınmışdı və müttəfiq qüvvələr isə Moskvanın göstərişinə əsasən bütün sahələri öz əlində cəmləşdirmişdi və Sovet İttifaqının tərkibinə daxil olan respublikaların bütün səlahiyyətləri demək olar ki, məhdudlaşdırılmışdı. Sovet Rusiyası ilə Ermənistan Respublikası arasında 1920-ci ilin avqust ayında bağlanmış müqaviləyə əsasən Azərbaycanın Şərur-Dərələyəz bölgəsi Ermənistana güzəşdə gedilmişdi. Bundan başqa bu azmış kimi Azərbaycanın əzəli tarixi torpaqları olan Zəngəzur, Naxçıvan və Qarabağ əraziləri də Sovetlər qurultayında mübahisəli ərazi kimi qeyd olunmuşdu. Sovet Respublikası o dövrdə Azərbaycanla Gürcüstan arasında olan ərazi iddialarında daha çox Azərbaycana zidd qərarlar verməyə üstünlük tuturdu və bunun nəticəsi olaraq 1922-ci ildə əksəriyyəti əhalisi Azərbaycanlılardan ibarət olan Borçalı mahalını Gürcüstana güzəşdə getdi. Bundan başqa Azərbaycanın tarixi ərazisi olan Qarayazı iki yerə bölünərək Yuxarı Qarayazıda Gürcüstan torpaqlarının tərkibinə qatılması elan edildi. O dövrdə Ermənistan Sovet Sosialist Respublikası Dağlıq Qarabağa olan iddialarından əl çəkmirdi və Dağlıq Qarabağın bütünlükdə Ermənistan torpaqlarına qatılmasını təklifinə irəli sürdü və Sovet Rusiyası iyulun 4-də vermiş olduğu qərara əsasən Dağlıq Qarabağın Ermənistan torpaqlarının tərkibinə qatılması qərarını verdi. Lakin keçirilmiş iclasda Nəriman Nərimanov bu qərara etiraz etdi və Sovet Rusiyası məcbur olaraq yenidən bu qərarı gözdən keçirməyə məcbur oldu və Moskvanın təzyiqi altında Azərbaycanın tarixi torpağı olan
Dağlıq Qarabağ 1923-cü ilin iyulun 7-sində Azərbaycanın tərkibində Dağlıq Qarabağ Muxtar Vilayəti adı altında ayrıca bir Muxtar Vilayət kimi yaradıldı və bu Muxtar Vilayətin paytaxtı isə Xankəndi seçildi. Xankəndi Azərbaycan Respublikasının razılığı olmadan və ermənilərin tələbini nəzərə alaraq o dövrdə Stepan Şamyanın şərəfinə Xankəndinin tarixi adı dəyişdirilərək Stepanakert də adlandırıldı. Naxçıvan ərazisinin də Azərbaycan ərazisi kimi qalmasında həmçinin əhalinin eləcə də qardaş Türkiyənin rolu misilsiz idi və Türkiyə Sovet Rusiyası arasında imzalanmış müqaviləyə əsasən Naxçıvan ərazisi Azərbaycanın tərkibində qalmışdı. 1921-ci ildə Sovet Rusiyası və Türkiyə arasında bağlanmış müqaviləyə əsasən artıq Naxçıvan Muxtar Respublika kimi Azərbaycan torpaqlarının tərkibində qalmışdı və Azərbaycanla bağlı hər hansısa bir qərara üçüncü dövlət müdaxilə edə bilməzdi. 1921-ci ilin oktyabr ayında isə Türkiyə və Cənubi Qafqaz Respublikaları arasında Qarsda müqavilə bağlandı və bu müqavilədə də Naxçıvanın Muxtar Vilayət kimi Azərbaycan tərkibində qalması yenidən təsdiq edildi. 1924-cü ilin fevralın 9-unda Mərkəzi İcraiyyə Komitəsi Naxçıvanda Sovet Sosialist Respublikasının qurulmasını elan etdi. Bundan başqa 1929-30-cu illərdə Zəngəzur və Ordubad rayonlarının kəndləri hesabına Mehri rayonu da Ermənistana güzəştə gedildi. İndi isə keçək möhkəmləndirmə testlərinə. 1921-ci ildə Rusiya Azərbaycanın hansı ərazisini Gürcüstana verdi? Qarayazı, Yuxarı Qarayazı, Borçalı, Zaqatala, Zəngəzur. Qarayazı qeyd edim ki, 1922-ci ildə Gürcüstana verilmişdi. 1921-ci ildə isə Borçalı mahalı Gürcüstana verildi. Xronoloji ardıcıllığı müəyyən edin. Bütün mülkədar və vəqf torpaqlarının müsadirə edilməsi bu təsadüf edir 1920-ci ilin may ayının 5-inə. Azərbaycan SSR-nin ordu və donanmasının yaratması bu təsadüf edir may ayının 7-sinə. Azneftin yaradılması təsadüf edir 1920-ci il may ayının 24-ü. Bütün zümrə və rütbələrin ləğv edilməsi isə təsadüf edir 1920-ci ilin may ayının 12-sinə. Birinci deməli gəlir may ayının 5-ində bütün mülkədar və vəqf torpaqlarının müsadirə edilməsi, daha sonra may ayının 7-sində ordu və donanmasının qurulması, daha sonra bütün zümrə və rütbələrin ləğv edilməsi may ayının 12-sində, ən sonda isə Azneftin yaradılması 1920-ci il may ayının 24-ünə təsadüf edir. 1920-ci il avqustun 10-unda Sovet Rusiyası və Ermənistan arasında bağlanmış müqavilənin şərtləri Ermənistana verilən əraziləri müəyyən edirik. Birinci Şərul Dərəliyəz Ermənistana verilir və Zəngəzur, Naxçıvan, Qarabağ əraziləri də mübahisəli ərazi kimi qeyd edilir. 1923-cü ilin 7 iyulda hansı ərazi Muxtar Vilayət kimi yaradıldı? 7 iyulda Dağlıq Qarabağ Muxtar Vilayət Respublikası Azərbaycanın tərkibində Muxtar Vilayət kimi yaradılmışdı. Sovet Rusiyası Azərbaycanın formal olaraq müstəqilliyini ləğv etdi. Sovet Sosialist Respublikasının yaradılması ilə, Azərbaycan Kommunist Partiyasının yaradılması ilə, Zaqafqaziya Sovet Federativ Sosialist Respublikasının yaradılması ilə, SSR-nin birinci konstitusiyasının qəbul edilməsi ilə, Ali İnqilab Tribunalının yaradılması ilə, düzgün cavab Azərbaycanda Sovet Sosialist Respublikasının qurulması ilə, Azərbaycanda formal müstəqillik tamamilə ləğv edildi. 1920-ci illərdə ermənilərin Naxçıvana hücumunun qarşısını almaq üçün köməyə gəlmiş türk generalı, az əvvəldə də qeyd etdiyimiz kimi 20-ci illərdə ermənilər bu ərazilərə hücum edərkən Azərbaycanın köməyinə gəlmiş nümayəndələrdən biri də Veysəl Paşa olmuşdu. Bununla da dərsimiz başa çatdı. Xatırladım ki, dərs saati verilişi Hədəf Liseyinin dəstəyi ilə hazırlanır. Sağ olun.